Son vaxtlar təbiət öz sərt üzünü daha tez-tez göstərməkdədir. Daşqın, yanğın, həddən artıq istilər kimi təbii fəlakətlər dünyanın müxtəlif regionlarını cənginə alıb. Almaniyanın cənubunda günlərlə davam edən güclü yağış daşqına səbəb olub. Küçələr və evlər su altında qalıb. Qısa müddətdə suyun səviyyəsi xeyli artıb. Nəticədə insanların təcili təxliyəsinə qərar verilib. Təxliyə zamanı xilas edicilərdən biri həlak olub. İtkin düşən qadının cəsədi su basmış zirzəmidə tapılıb. Əvvəllər Almaniya nadir hallarda belə vəziyyətlə üzləşən dövlətlərdən sayılsa da, artıq son illərdə bu ölkə də təbii fəlakətin acısını dadmaqdadır. Bu il dördüncü dəfədir ki, belə bir əraziyə baş çəkirəm. İqlim dəyişikliyinin qarşısını almağa layiqəyət yanaşmamalıyıq. Federal yardımla da əlimizdən gələni edəcəyik. Ölkənin hər yerindən və ordudan çoxlu xilas edicilər artıq ərazidədir. Hazırda Almaniyada həmrəylik təcrübəsini tətbiq edəcəyik. Biz bunu Almaniyada bir çox hallarda nümayiş etdirmişik. Yenə də edəcəyik. Daşqınlardan əziyyət çəkən digər ölkə isə Şri-Lankadır. Yerli hakimiyyət orqanlarının məlumatına görə bölgədə torpaq sürüşməsi və daşqınlara səbəb olan muson yağışları nəticəsində azı 12 nəfər ölüb, 5 nəfər itkin düşüb. Ümumilikdə ölkə üzrə 40 mindən çox insan zərər çəkib. Ada dövlətinin 25 rayonundan 20-si daşqınlara məruz qalıb. Digər bölgələrdə isə böyük daşqın olacağı ilə bağlı xəbərdarlıq edilib. Çinin cənubu da leysan yağışlarının fəsadları ilə üz-üzədir. Həmin bölgədə yerləşən kəndlərdə yaşayış məntəqələrində daşqın, torpaq sürüşməsi qeydə alınıb. Nəqliyyatın hərəkətində ciddi problemlər yaranıb. Bəzi ölkələr isə şiddətli istidən əziyyət çəkir. Belə yerlərdən biri Hindistandır. Ölkədə son 10 gündə istilərdən 80-dən çox insan həyatını itirib. Paytaxt Yeni Dehlidə ötən həftə 50 dərəcə isti qeydə alınıb. İqlim dəyişikliyi ilə mübarizə aparmaq üçün ölkələr birgə mübarizə aparmalıdır. Belə bir təkliflə Birləşmiş Millətlər Təşkilatının iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının icraçı katibi çıxış edib. İqlim problemlərini həll etmək üçün maliyyə sahəsində ciddi irəliləyiş əldə etməliyik. Aydındır ki, bəşəriyyətin iqlimlə mübarizəsi bundan sonra daha da çətin olacaq. İqlimlə bağlı birgə fəaliyyət işlərimizi daha sürətli görməyə imkan verəcək. Bu istiqamətdə birlikdə hərəkət etməliyik. Bu, bir-birinə inam və hörmət tələb edir. Qeyd edək ki, uzun müddətli dünya iqlim dəyişikliyi və onun göstərdiyi fəsadlarla mübarizəyə çalışır. Ancaq atılan addımlar lazımi nəticə vermədiyindən insan təbiət qarşısında hələ ki aciz qalmaqdadır.